problem olmamış. Hal-hazırda siz de ipotekadan veriyorsunuz. Bəli, yoldaşım. Bəli. Bu necə qarşınızda, necə ödəşirsiniz? Xeyr, mən Evdar xanımam, yəni iki evladım var, yəni yoldaşıma baxıram. Yoldaşım da bu evi hərbi xidmət zamanı götürüb. Yəni, necə deyim, yoldaşımın qardaşları, mənim qardaşım, belə çox sağ olsun, hərbi hissədən dostları, hərbiçilər köməkli eləyirlər, pul yığırlar, göndərirlər.